Nur, Sara, Tofiq, Ataş, Gülşən, Adil, Zəhra, daha milyonlarla uşaq. Onlara sorduq. Valideyn himayəsindən məhrum olmaq bir uşaq üçün nə deməkdir? Uşaqlar anasız, atasız gələcəyi olmayacaq axı. Onu dünyaya gətirdiyinə görə atmamalıdır. Uğursular gələ bilir, öldürülə bilərlər. Sıfır vəsiyyətdir. Olmaz. Olmaz. Onda uşaq darıxar. Onlar sevgisiz böyüyər. Uşaqlar bütün olmalıdır da. Mən o sözü eşitmişəm axı. Heç nə, mən ölərəm. Çox pis olursan. Atasız yaşamaq düzgün deyil. Övladınızı valideyn himayəsindən məhrum etməyin.